Bizdə yeməkdən çox zaurun yeməklə elə arası yoxdur, nə yalan deyim. Yəni nə bişirsən ona qayna olacaq. Əsas odur ki, göyərti filan olsun evdə. Tərəvəz olsun. Hərəsin bir tərəvəz. Deməli, ən xoşbaxt olduğum şey yer mağazadır. Paltar mağazası. Alın, geyinibsə. Adım məlum qalxır. Həyat gözəldir. Allaha and olsun. Çox zövq alıram. Mən də elə. İnanırsan ki, bəlkə də aldığım, məsələn, maşınlaram o qədər zövq almaram. Vallahi almaram. Amma o paltarı ki alıram abi 400 500 gələn kimi evə çatan kimi dəyişirəm onu geyinirəm onu çıxarıram onu geyinirəm bu necə uyğunlaşır? Özü mənim bir xasiyyətim var. Zövq alıram. Bax bu günə qədər hələ bir dəfə də olsun mağazada paltarı geyinib baxmamışam. Yox mən baxmışam. Yox. Mən paltarı mağazada geyinib baxıram. Heç vaxt. Heç vaxt. Hətta Kərim. Baxıram deyirəm mənlikdir. Mən...